Və sonda isə ateist və müsəlman arasında keçən bir qissə var, maraqlı bir diyaloq var. Deyilir ki, bir dəfə ateist bir müsəlmana, yəni sənin iman gətirdiyin axirət, qiyamət hadisələri, cənnət, cəhənnəm, Allah-u Teala'nın varlığı və s. hamısı boş oldu. Yəni sən öldükdən sonra gördün ki, bu şeylərin hamısı boş imiş. Yəni belə bir şey yox imiş. Nə edəcəksən? Və müsəlman isə ona cavab olaraq deyir ki, sənin ziyana uğramağın mənim ziyana uğramağımdan heç də az deyil. Yəni sən fərz et ki, bunun əksi oldu. Yəni cənnət oldu, cəhənnəm oldu, haqq hesab oldu, axirət oldu. Sən nə edəcəksən? Yəni sonuçta mən bu şeyə iman gətirmişəm. O baş verməsə də yenə də mən heç nə itirmirəm. Lakin baş verirsə sən edəcəksən. Yəni itirən tərəf sən olacaqsan, ziyana uğrayan tərəf sən olacaqsan. Mən sonuçta iman gətirsəm də yenə də o baş verdi, vermədi, mən heç bir şey itirmirəm. Lakin o şey olarsa artıq itirən tərəf, xüsrana, xəsarətə uğrayan tərəf sən olacaqsan. Və belə bir möhtəşəm cavab verir.